Herkese selam, kanalıma hoş gelmişsiniz. Teze bir vlog başlayacağım. Bugünkü vlogu telefonla çekeceğim. Belirsiz niye görem? Belirsiz. Kamerada zaryatka yoktu. Dün akşama kimi video çekirdim ve ona göre bugün çekme fırsatı yok idi. Ben de fikirleştim niye de vlogu telefonla çekmeyeyim. Hem de ki bugün nihayet ki refikimle görüşeceği artık 7 aydır ki birbirimizi görmemişim. Açığı kış aylarda harasa gitmeye hevesinde olmuram. Ve umiyetle götürən de beni evden çıkartmak çok gəliz bir questdir. Her defa özüm özümü danlayıram ve eyni mesele her defa alınır. Bugün refikimle razılaştık ki saat 4'de görüşeceği ve ben fikirleştim ki 4'de kimi biraz evleri yığıştırım səliqəyə salım. Bu aralar tekem ve böyle hallarda eksine daha da çok motivasiya oluram yığıştırmağa, səliqəyə salmağa vesaire. Öz roz ve güzel otağımı bir qırağa koyup ben artık zalı işgal eləmişəm. Bu divanda yatmak o kadar rahatdır, hem de ki televizor var diye lap rahat yuxuya gedirəm. İndi isə gəlin sizə biraz öz rəfiqəm haqda danışım, necə tanış olmuşuq ve neçə ildir bir-birimizi tanıyırıq. Bir müddət əvvəl təzə universiteti bitirən vaxtlarda mən bir şirkətə işə düzəldim. Şirkət ümumiyyətlə məni sınav müddətində götürdü və mən özümü doğrultmağa çalışırdım. Məni götürəndən sonra hardasa 20 gün sonra Saadəti, yəni ki mənim rəfiqəmi də işə götürdülər, mənimlə eyni pozisiyam. Onu biləndən sonra mən mandraja düşdüm, dedim ki, vay, indi iş əlimdən çıxacaq. Amma sonra onunla rəfiqə olduq və ikimiz də demək olar ki, eyni vaxtda o işi tərk elədi öz xoşumuzla. Əslində, yaxşı şirkət idi, sadəcə tələbləri dəhşət çox idi və maaşı az. Mən ümumiyyətlə o vaxtlar fiks maaş olan bir yerə getmək istəmirdim. İstəyirdim ki, nə qədər çox iş görsəm, o qədər çox maaş alım. Ona görə həmin yerdə biraz təcrübə yığdım, təzə proqramları öyrəndim və oradan sonra çıxdım. Amma bu işə çox sağ ol ki, belə bir dost kazandım. Artıq tələsirəm, yüngül vari makyaj eləyəcəm, hər gün istifadə elədiyim kosmetik vasitələri hamısını bir yerə yığmışam. Zərif göz makyajı eləmək istəyirəm və tin olaraq Zoeva'nı istifadə eləyəcəm. Buradakı rozovi və bej rəngi çox gözəl olur. Telefonla vlog çəkəndə mənə görə ən böyük mənfi cəhət ondan ibarətdir ki, mən özümü görmürəm. Hal-hazırda arxa kameraya çəkirəm və bilmirəm nə dərəcədə mənim üzümü siz görürsünüz. Makyaj artıq hazırdır, bir dənə pomadan tətbiq eləməmişəm, onu da axırda eləyirəm. Amma belə vəziyyətdə də biraz dəliyə oxşuyuram, amma hər nə, göz makyajım hazırdır. Oxları çəkmək istəyirdim, amma təbii ki, məndə hər zaman alınmır. Bu dəfə də risk eləmədim tələsdiyimə görə. Əslində, gözəl oxlar çəkən xanımlara hər zaman baxılığım tutur. Siz onu necə edirsiniz? İllərdir məşq edən mən neçədən tutoriala baxmışam, nə qədər çalışmışam, amma hər zaman fərqli alınır. Hər gözdə gözəl alınır, amma fərqli. Heç vaxt eyni alınmır, ona görə axır vaxtlar heç sınamıram. Bu dəfə nə geyinəcəm sualı qətdi məndə yaranmadı. Keçən bloqa baxmışsınızsa, yəqin ki görmüşsünüz. Bu şalvarı təzə almışam və o qədər gözəldir. Burada arxada belə bir şey var. Uzunluğu belin tənzimləyə bilərsiniz, rəngi möhtəşəm, uzunluğu o dərəcədə qızlar bəyəndim ki, iki dənə eyni bu şalvardan yenə sifariş eləmişəm. Biri açıq göy rəngdə, biri isə tünd rəngdə. Yəni ki, bu dərəcədə eynində gözəl oturan şalvar hələ ki görməmişəm. Risk edib ən balaca razmer götürmüşdüm və super oturdu eynimdə, amma bunu biraz ütüləmək lazımdır. Üstündən də milyon dəfə geyindiyi ən sevdiyim paltarlardan biri olan New Yorker'dan full qiymətə aldığım bu kropdur. Çox gözəldir. Bunun sonra boz rəngini endirimlə aldım. Ümumiyyətlə, New Yorker'daki paltarların əksəriyyəti bir dəfə yuyandan sonra pis günə düşür. Amma bunun keyfiyyəti çox gözəldir. Bəlkə bir 5 dəfə yumuşam, amma heç nə olmayıb. Sizdə bilmirəm necə, amma mən yeni yetmə dövründə mamayla yalnız bir problemi yaşayırdım. Mama hər zaman məni danlayırdı ki, paltarları mütləq ütülə sonra giy. Amma mənə belə də okey idim. Böyüyəndən sonra əksinə, mənə heç deməyə ehtiyac yoxdur, ütüsüz paltarı geyinə bilmirəm. Özümü çox pis hiss edirəm. Elə bilirəm ki, hamı mənə baxır. Amma o vaxtlar mama mənə bunu eyni şey deyəndə, mənə bu problem kimi gəlirdi. Həqiqətən böyüdükcə insan bəzi şeyləri dərk eləməyə başlayır. Mən çox vaxtı buxar ütünü ütüləyirəm, belə daha rahatdır mənim üçün. Amma şalvarları çıxmaq şərti ilə şalvarları belə ütünə daha asandım. Ütülərin hər ikisi Tefal markasına aiddir. İndi görürəm ki, Trend Yolda No Name nəsə bir brendlər var. Onlar da çox gözəldirlər əslində. Amma mən o vaxtlar Trend Yoldan sifariş eləyə bilmirdim. Ona görə birbaşa gedib Bravadan əldə eləmişdim. Burada deyəsən liftdə kimsə qalıb.
Yox, mənə elə gəlir, heç kim qalmayıb, amma hər ehtimala qarşı mən pərakəndə düşməyə qərara gəldim. Artıq uca Targovida da bu samokatları prokata verirlər. Qiymətləri təəssüf ki, bilmirəm, hardasa yəqin ki 5-7 manat arası olacaq. Bir gün götürmək lazımdır. Mən bunu hansı ağılla götürmüşəmsə heç özüm də bilmirəm. Camaat şortiklə gəzir burada. Bir-bir çəkmirəm, amma hamı çox açıq geyinib, amma mən özümdən belə kofta götürmüşəm. Soyuq havada heç götürmərəm. McDonald's-ın qabağında hardasa 10-15 dəqiqə rəfiqəmi gözlədim və bəzi məqamları gördüm. Maraqlı oldu, dedim ki, sizə də danışım. Mən belə başa düşdüm ki, oğlan və qızın ilk görüşü idi. Çox güman ki, internetdə tanış olublar və birinci dəfə bir-birini görürlər. Mən belə başa düşdüm söhbətdən. Və qız deyəsən ona demədən öz rəfiqəsi ilə birlikdə gəlib ilk görüşə. Oğlan da bitər oldu, bir anlıq elə bir ki, çaşdı. Əslində mən düşünürəm ki, bu çox doğru bir seçimdir. Bəlkə sizə qeyri-adi gələcək, amma mən düşünürəm ki, birinci görüşə tanımadığı insanla rəfiqə ilə getməyə daha məsləhətlidir. Müasir dövrdə yaşayırıq, təbii ki, internetə tanış olmaq adi və normal bir haldır. Sadəcə ehtiyatı hər zaman götürmək lazımdır. Hər zaman biz burada görüşürük və gördüyünüz kimi yalnız biz yox, başqa xanımlar da öz rəfiqələrini burada gözləyir. Nəsə saadəti görmürəm. Burada dayanıb gözlədiyi an turist bir dənə xanımı gördüm. Çox gözəl paltarını qızlar, kim bilirsə bu paltarı hardan almaq olarsa mütləq rəy bölməsində yazın. Rəngi sadəcə möhtəşəm, mən vuruldum. Rəfiqəm biraz gecikir, mən də fikirləşdim ki, vaxtını boş-boş sərf eləməyim. Gəlin sizə çantamda nə var videosu çəkim. Bu mənim ən sevdiyim çantalardan biridir. Baxmayaraq ki, çox münasib qiymətə əldə eləmişəm. Baxaq görək nələr var burada. İlk öncə Rossmann-dan aldığım qəs ətri şirin vişnə qoxuludur. Bunu çox bəyənirəm və özüm də götürdüm balacadır deyə. Təbii ki, saqqız. Saqqızsız heç vaxt evdən çıxmıram. Pul qabım. Burada metro kartım da var. Balacadır. Ən əsasdır ki, yerləşir. Rəfiqəm mənə hədiyyə eləmiş dodaq balzamı. Burada da sadədi görürəm. Gözəl bir dənə yer tapdıq. Mən Friday tərəfdarı idim, amma Saadət dedi ki, daha gözəl belə bir məkanda oturaq ki, hə, sakit, bunu düzdür. Çoxdandan söhbət eləmirik, söhbətlər qaldı. Yerimizi dəyişdilər, daha da gözəl yerdə otuzdurdular. Saadət də mənim kimi üst geyim götürüb bu arada. Qoyaq belə. Buranın adı nədir Saadət? Menyu həm rus dilində var, həm Azərbaycan dilində və seçim qarşısında qoyurlar ki, hansı dildə istəyirsinizsə sizə təklif edeyim. Çox bəyəndim bunu. Adını tapdım. Birinci dəfədir buradayam. Bugün qızlar hava o qədər gözəl idi. Ümumiyyətlə mayı mən əsas havaya görə çox sevirəm. Yayda bu saatlarda bayırda oturmaq qeyri-mümkündür. İçəridə otursan kondisioner olan yerdə, amma hal-hazırdakı hava ilə mütləq evdən çıxın. Bugün əslində tam vaxtım var idi ki, saçlarımı ütüləyim, amma güzgüdən baxdım və təbii dalğalarımı çox bəyəndim. Fikirləşdim ki, saçlarıma dəyməyim, amma indi baxıram, çox da səliqəli görsənmir. Mənim saçım tam düz deyil, birazca dalğalıdır və mən güzgüdən baxdım və özümü dəhşət bəyəndim. Sonra evdən çıxandan sonra öz-özümə baxıram videoda, baxıram ki, çox da qəşəng görsənmir. Siz necə düşünürsünüz? Rəy bölməsində mütləq yazın. İldə 2 dəfə sadəcə saçlarımın uclarını biraz kəsirəm, çox uzun olmasın deyəm. Yəni ki, bundan daha da qat-qat uzun uzatmaq saçı fikrim yoxdur. Bu mənim maksimal uzunluğumdur. Kardinal rəngini dəyişim, yəni ki, qısa qara eləyim, belə eksperimentlər də mənlik deyil. Bu arada rəfiqəmin dırnaqları göstərmək istəyirəm sizə. Baxın, nə qəşəng burada ürək, çox incə alınıb, çox gözəl. O biri əli və eyni şeydir də onsuz da. Bəlkə mən də gələn dəfə belə bir şey edeyim. Uşa, mən də öz dırnaqlarımı düzəltməliyəm. Uşa, uzanıb nə qədər vaxt, 3 həftəyə yaxındır ki, dırnaqları eləmişəm. Hər bir söhbəti elədi, hələ də yeməyimiz gəlib çıxmadı Saadətlə, nə qədər gözləyəcindən öldük. Mən Saadətə dedim ki, gedək Friday-ə, mənim ən sevdiyim məkanlardan biridir Friday, onların burgerləri dəhşət dadlı olublar. Səs-küy çoxdur əslində burada, daha gözəl vibe var, gözəl hava, yavaş sərin küləy və insanlar da sizi çox da burada görmür. Birinci dəfədir sınayacağım Tom Yum. Bilmirəm, nəsə çox da iştah açıcı görünmür. Saadət isə Cezar götürdü. Həmşəki kimi. Oradan həmşəki kimi. Amma mən bu dəfə fərqliliyi elədim. İndi baxacağım necədir, dadlıdır ya yox.
Rus food bloggerlərdə çox görmüşəm bunu və maraqlı gəldi özümdə sınamaq. İçində krevetka, midya, əsminoq nələr var? Qiyməti isə bir porsiyanın 26 manat idi. İçində 2 növ göbələk var idi və pomidorlar çeyrim. Yanında da suşilərin içində olan kimi düyü və limon. Limonu içinə sıxdım, amma o çox da vəziyyəti düzəltmədim. Mən belə fərqli dadları çox da bəyənmirəm, ona görə çox da eksperiment eləmirəm. Nadir hallarda yemədiyi şeyi zakaz edirəm, amma bu dəfə elədim. Porciyamın bir 40%-i təəssüf ki, qaldı, yiyə bilmədim axıra kimi və doymadım. Qətli deyə bilmərəm ki, pisdir, sadəcə mənim ağız dadıma uyğun deyil. Çox güman ki, dəniz məhsulların o qədər də fanatı olmadığıma görədim. Bir dəfə də olsa, heç olmasa, amma sınamaq lazımdır. Mən ümumi götürəndə ən çox gürcü mətbəxini sevirəm. Burada şot isə bizdə 62 manat çıxdı və 7% servis haqqı da var. Servis haqqı olan restoranlarda ümumiyyətlə çeyvo heç vaxt vermirəm. Amma burada əlavə QR kod da qoyulmuşdu çeyvo üçün. Bu restoran Sıravarniyinə tam üzbəüzdü. Visiyə də deydi, istədim burada böyük bir dənə güzgü tapım, nəhayət ki şalvarını göstərim, o da burada tapılmadım. Bu məkandan çıxmağa yaxın mən bu desertləri gördüm, çox gözəl düzüblər, həm də ki dəhşət gözəllər məncə. Şirniyyət sevən birisi deyiləm, əksinə deyərəm ki, bu boyda şirniyyəti tək bir dənə çayını içə bilmərəm, yəni ki belə desert üçün minimum mənə görə 2 nəfər lazımdır. Amma görünüş möhtəşəm. Çıxmışıq, biraz mağazaları gəzirib, bəzi mağazalarda indirimlər var idi, onları çəkmək istədim, amma təəssüf ki, satış məsləhətçi dedi ki, bizdə çəkiliş icazə yoxdur. Və çəkə bilmədim, təəssüf ki, ona görə gedək Zara'ya. Ya. Bu meymuna baxın, nə şirindir axı bu. Nədənsə izləyicilərim tərəfindən ən çox soruşulan və linki istəyən paltarlarım hər zaman Zara'dan olur. Qışda geyindiyi xaki kurtkam Zara'dandım. Pidjak tipli üst geyim, onu da çox soruşurlar, o da Zara'dandım. Və bir dənə cin şalvar var, onu nə vaxt videoda geyinirəmsə hər zaman rəylərdə onun linkini istəyirlər. Nədənsə izləyicilərim düşünür ki, mən trendi yoldan alış-verişlər çox edirəm, paylaşıram deyə mənim hər bir paltarım trendi yoldandım. Əksəriyyəti əslində elədi, amma paltarlarım hamısı deyil. Və mən aldığı ətri tapdım burdan. Sadəcə mənimki Ede parfümdür, bu isə Ede tualetdir. Bu 90 ml-dir, məndə isə 100-dür. Amma qiyməti məncə yaxşıdır. 49 manata 2 dənə ətir əldə edirsiniz. Bunları istifadə edirəm gündəliyə. İndi qalıcılığı məncə middle market segment üçün pis deyil. Ətirlərin yanında alıcılar o qədər çox idi ki, adam normal seçə bilmirdi. Heç nə ümumiyyətlə Zara'da hər zaman insanlar çox olur. Fərqlənmir. Səhər gəlirsən, axşam gəlirsən, orada hər zaman insan çoxdur. Bəzi şeyləri seçdim, ümumiyyətlə geymək istəyirdim, amma təəssüf ki, rezidivalqanın yanında elə bir növbə durmuşdu ki, axotum olmadı o qədər dayanıb gözləmək. Bu sırğalar isə 39 manatdır, burada əlimdən düşür, təbii ki, götürüb yerinə qoyuram. Yay üçün bu paltarda çox bəyəndim, əslində geymək istəyirdim, amma əvvəl dediyim kimi insanlar həddindən artıq çox idi, rezidivalqanın yanında ona görə heç bir fürsət yox idi. Əsas da belə səbəblərə görə onlayn shoppingə qaçıram. Gördüyünüz kimi bu da həmin o növbədir. Ən azı 8-9 xanım dayanıb gözləyir ki, öz növbəni gedib geyinsin neysəm. Əvvəl dediyim kimi hava möhtəşəm idi. O qədər biz gəzdik, hələ bulvarda, burada, orada adam heç evə getmək istəmirdi. Şəhərin ümumiyyətlə bu tərəfləri mənə dəhşət doğma gəlir. Mən Qərb Universiteti bitirmişəm. Onun da əsas korpusu elə İçəri şəhər metrosunun yaxınlığındadır. Dərslərdən sonra qrup yoldaşlarımla birlikdə burada gəzirdi, ona görə çox gözəl vibe verir mənə bu yerlər. İmtihan həyəcanı, xoş-xoş xatirələr. İzləyicilərimdən kimisə Qərb Universitetini bitiribsə, mütləq rəy bölməsində yazın neçənci ildə siz universiteti bitirmişsiniz, çox maraqlı olar oxumaq. Supermarketə girib nəsə almaq istəyirəm, amma konkret nə elə özümdə heç bilmirəm. Bilmirəm, yalnız məndə elədir, yoxsa sizdə də. Supermarketə girəndən sonra bilmirəm nə götürüm. Amma evə gedəndən sonra düşünürəm ki, ayda kəş ki çipsi götürərdim, kəş ki smiçka götürərdim və s. Milyon dənə ideya gəlir evdə. Amma burada heç bir ideyam yoxdur. Maybe marojna. Marojna. Milka belə var. Əslində, mən adi belə plombir xoşlayıram ən ucuz marojnadan. Bunun şokoladlı versiyası çox tatlı olur. Gəlin, iki dənə götürək. Holodilnikdə olsun. Bəzi konfetlərə indirimlər var.
Amma bilmirəm hansını götürüm. Bunları çox sevirəm. Burada 1 manatdır, amma Bravo-da bunları çox ucuz görmüşəm. 80 qəpiyə. O zaman sadəcə 10 dənəsini götürmüşdüm. Burada 1 manat olduğuna görə cəmi birini götürürəm. Kasıbçılıq. Qalbasa almaq istəyirəm, amma bilmirəm hansı daha dadlı olacaqsa. Məncə ən dadlı qalbasa rus qalbasasıdır. Vot. Tsaritsina 12 manatdır. İndirimsiz, amma mənə elə gəlir ki, bu çox dadlı olacaq. Yüngül var, 1-2 dənə şey aldım. Evdə tək olduğuma görə israfçılıq olmasın deyə çox şey almıram. Amma rəylərdə yenə də yazırlar ki, bu qədər şey şey alırsan, niyə israfçılıq eləyirsən? Əslində, mümkün qədər yeməyə qarşı israfçılıq heç vaxt eləmirəm. Mən ümumiyyətlə evdən nadir hallarda çıxıram. Demək olar ki, işim evdədir deyə. Həftədə bir dəfə güclə rəfiqələrimlə görüşürəm. Elə vaxtlarda olur ki, 2 həftədə bir dəfə. Amma əslində, çox səhv eləyirəm. Baxın, indi çıxdım. Restoranda, tualetdə, başqa qızları gördüm. Yanında masada əyləşən xanımları gördüm. O qədər gözəl xanımlarımız var. O qədər baxımlı. Qeyri-adi gələcək mən dediyin sözlər sizə. Amma VC-yə girdim. Orada 5 dənə xanım var idi. Növbəni gözləyirdilər. O qədər gözəl idi hər biri. Elə gözəl oxlar çəkmişdik. Elə bir ki, beauty bloggerlər. Mən yəni ki, özümə qırağdan baxdım, özümü çox baxımsız bir xanım kimi hiss elədim. Hamısının burunları bir çıxana balaca, dodaq dolğuları, konturing, nə bilim, qaşlar, kipriklər o qədər gözəl idilər ki, hamısı. Baxırsan, adamın nastroyeniyası açılır. Belə insanları gördükcə, özüm də kosmetoloqun yanına gedib nəyisə düzəltmək istəyirəm. Marojnaları atıram bura. Evə gələn kimi ilk işim bilirsiniz nədir? Şəkilləri rəfiqəmə atmaq. Mənim telefonla hər zaman şəkil çəkirik və çox gözəl şəkillər alınır. Çox güman ki, sizin üçün də sahobşistvada paylaşacağım ya da ki, bu vlogun abloşkasına eləyərəm. Görürsünüz, darıxıb mən. Darıxmasan sən? Sən darıxmasan? Yolda bir dənə iti gördüm. O qədər gözəl idi, o qədər gözəl idi. Əslində, mən də elə istəyirəm it, amma bilirəm ki, baxa bilməyəcəm. O məsuliyyəti üzərimə götürə bilmərəm. Hələ ki hazır deyiləm. Yenə də bağ evim olsa, ola bilər. Amma zəncirdə bağlayan iti nəzərdə tutmuram. Yəni ki, evin içində olan bir iti. Ümumiyyətlə, düşünürəm ki, sahibsiz bir iti küçədən götürsəm, daha da gözəl olar. Çox savab bir iş görmüş kimi olaram. Amma yenə də baxacağam. Mən ümumiyyətlə düşünürəm ki, sən əgər heyvanı küçədən götürürsənsə, ölənə kimi ona cavabdeh olmalısan. Bu, bilirsiniz, niyə görə belə qoxulayır məni? Mən iti belə sığallamışam. Bu da hiss edir ki, nəsə nito var, nəsə mama mənə bu dəfə xəyanət edib deyəsən. Köhnə izləyicilərim bilir, amma yenə də təzə kütləmdə çoxdur. Twix-i də küçədən götürmüşəm. O, bu supermarketin yanında 2 dənə balaca bala var idi. Onlardan birini götürdüm mən. Və artıq 4 ildir mənimlədir. Bir dəfə xəstələnmişdi, yazıq sistem qoşmuşduq, cistit olmuşdu. İndi buna stres olmaz. Yəni ki, həkim yazdığı yeməyi alıram. Neçə ildir artıq tezdənən xəstələnmir balam. İndi isə şəkilləri hamısını atandan sonra ev paltarına keçirik. Qızlar, ən əsas supermarketə niyə görə girmişdim? Evdə qab-yuyan qubqalar bitmişdi və ona görə qabları yumadan getdim. Düşündüm ki, supermarketdən alaram və yuyacam. Amma orada beynimdə fırlanırdı ki, nəsə almalıyam, amma yadıma düşmürdü ki, konkret nə. Və təbii ki, yadıma düşmədi, başqa şeylər aldım və gəldim evə. Burca çarə yoxdur, köhnə qubqayın hamısını yudum. Şeyindən sifariş elədiyim stəkan o qədər incədir. Yəni ki, çox tez qırıla bilər, çox keyfiyyətsizdir əslində. Amma qiyməti o qədər də münasib deyil idi, hardasa 20 manata yaxın pul vermişəm buna. Təəssüf ki, videoda bilinmir, amma şüşəsi çox nazikdir. Və mənə elə gəlir ki, uzun müddət məndə qalan deyil. Mamam bir neçə günlük rayona gedib, ona görə mən təkəm. Sözüm pis çıxsa da belə, bu təklikdə bəzi müsbət cəhətləri də var. İnsan daha produktiv olur, daha məsuliyyətli olur. Yəni ki, bilmirəm niyə, özümü nədənsə toparlayıram, daha çox kontent çəkmək istəyirəm, həvəsli oluram, nə sevdə iş görmək istəyirəm və hər zaman çalışıram, hər yeri səriqəyə salam. Əslində, dünən də vlog çəkmişəm və o vlog əvvəl çıxmalı idi, sonra isə bu. Dünən şkafımı səriqəyə salırdım. Qış geyimləri qatdalayıb yuxarı
yığmışdım, yay geyimləri isə əksinə asdım. Video çox uzun alınıb və montaja dəhşət çox vaxt gedəcək deyə düşündüm ki, bu telefonla çəkilib deyə tez bazar bunu montaj edib ata bilərəm, onu isə sonra vaxt olanda montaj edib 1-2 gün sonra atacağım. Əslində videolar düz ardıcılıqla getməlidir, amma yenə də belə bir səhv bıraxdım, dedim eybi yoxdur, əsas bir neçə gündür ki kontent yoxdur kanalda, video olsun. Ümumi götürəndə telefonla çəkib montaj eləmək daha asandır, amma hər bir cəhətdə öz plusları var və minuslarıdır. Qabları yuya-yuya birdən yadıma düşdü ki, evdə komet də bitib. Uca yenə aşağı düşüb bir-bir bunları hamısını almaq axud olmadı, necə bacarıramsa səliqəyə saldım. Bu arada bir rəfiqələrimə kimi bir sualım var sizə. Təbii ki, mənim Icon4 adlı bir Instagramım da var. Gündəlik həyatımı onlayn şəkildə orada çalışıram, paylaşım. Sadəcə belə bir məqam var ki, əgər mən gün ərzində vlog çəkirəmsə, onda Instagramda storiesləri paylaşım ya yox. Yəni ki, adi rejimlə necə storiesləri paylaşıram, o vlog çəkən gündə də elə paylaşsam, vloga baxmaq məncə çox da maraqlı olmayacaq. Ya da ki, ola bilər, bəlkə anonslar kimi orada da olmağı daha da maraq qatır baxmağa videoya. Fikirləşirəm, necə eləsəm daha yaxşıdır. Və açığı təm səmimi deyirəm, sizin məsləhətə çox böyük ehtiyacım var. Ona görə mütləq rəy bölməsində öz fikirlərini yazın. Sizinlə söhbət eləyək deyə qabları da yuyub bitirdim. Hal-hazırda saat 5-dir və demək olar ki, bugünü tamamilə yatmamışam. Bu videonu səsləndirirəm və o qədər gözəl, maraqlı videolar çəkmişəm ki. Yuduğum qabları hamısını yer-bə-yer edirəm. Mənlik olsa kuxnanın üstünə heç bir əşya qoymaram. Yəni ki, tərtəmiz olsun, hamısı polqaların içində. Ümumiyyətlə, bu kuxna hal-hazırda aktual deyil, heç də xoşuma gəlmir. Bunu 10 il bundan əvvəl nə vaxt ki bu mənzil alınmışdı. Atam və anam o vaxtlar seçmişdi və almışdı. Amma hal-hazırda təzə mətbəx mebeli yığanlar, demək olar ki, hamısı ağ yığır və hal-hazırda qardaşım gildədir, təzə qoxuna yığılıb, çox gözəl görsənir, içində işıq nazadına bir gün onlara qonaq gedəndə mütləq sizin üçün çəkib paylaşacağım. İndi isə gəlin, aldığım qalbasanı sınayaq. Mən nadir hallarda aldığım qalbasanı bəyənirəm, amma bu baha olduğuna görə düşünürəm ki, dadlı olmalıdır. İndi baxaq, neçə qram varsa içində. 250 qramı 12 manat pul vermişəm. Məncə ucuz deyil və dadlı olmalıdır. Qoxusu möhtəşəm. Baxaq görək, dəyərmi? Çox dadlıdır. Super. Doçna atam getirdiyi qalbasalar kimidir. Əslində, qalbasa çox ucuz olmalı deyil. Əgər qalbasa ekstra ucuzdursa, bilin ki, içində ət yoxdur. İndi qızlar özüm üçün qəşəng bir dənə kofi hazırlayacağım. 5 dənə butterbrot oturacağım bu videonu montaj edib. Sabah çalışacağım sizin üçün paylaşmaq. Əslində sabah başqa bir dənə vlog çıxmalı idi, amma onu montaj eləmək çox çətindir, uzundur. Ona görə bunu tez bazar montaj edib sabah paylaşacağım. Amma bəlkə o biri gün şkafı necə yer-bə-yer edirəmsə o video çıxacaq. Çox sağ olun ki, videonun axıra kimi baxdınız. Əgər sizə maraqlı gəldisə, mütləq mənə abunə olmağı unutmayın.